xüsusi təyinatlı Azov alayının döyüşçüləri Zaporojye vilayətində işğalçı Rus ordusunun meşədə yerləşən mövqelərini ələ keçirib. Ukraynalı döyüşçülərin sürətli hücumu qarşısında aciz qalan işğalçılar silah sursatlarını və ərzaqlarını ataraq mövqelərini tərk edib. İşğalçılardan azad edilən mövqeyin görüntülərini təqdim edirik. Одни пинуки пидорам и позиции. Все валось нахуй, нихуя не позабирал. Свежий хлеб. Выстрелы ДРТГ. Отца на... Так быстро, тільки п'ятки сверкали, а зо працює.